Türkiyədə yaşı 65-dən yuxarı olan vətəndaşlara küçəyə çıxma qadağası nisbətən yumşaldılıb. Belə ki, yaşlı insanlar maska və məsafə qaydalarına riayət etmək şərti ilə artıq gündə 3 saat evdən kənarda ola biləcək. Bu barədə Xəbər Qlobal məlumat yayıb. Bildirilir ki, qərarı evdə qalmağın yaratdığı psixoloji sıxıntıları qismən azaltmaq üçün qəbul edilib. O da vurğulanır ki, yenilik martın 21-dən bəri küçəyə çıxmayan 7,5 milyon şəxsin maraqlarına cavab verir.